Salam əziz oxucular, bugün mən sizlərə Bakının 32 kəndindən olan ikincisi Maştağa haqqında qısa məlumat vermək istəyirəm. Maştağa Bakının Sabunçu rayonunda şəhər tipli qəsəbədir. Bir sıra tarixi fərziyələrə görə qəsəbə sakinlərin soy kökündə Böyük Kiri döyüşdə məğlub edən və 4-5-ci əsrlərdə Xəzər sahillərində məskunlaşan qədim köçəri Türk tayfası durur. Bakı şəhərinin ən böyük yaşayış məskənlərindən biri hesab olunan 6000 hektara qədər əraziyə malik Maştağa kəndi qədim bir tarixə malikdir. Burada Azərbaycanın qədim adət və ənənələri, inam və etiqadları, mifoloji təsəvvürləri, şifahi ədəbiyyatı qorunub saxlanmaqdadır. Daha doğrusu kəndin əhalisi bütün bunları nəsil bə nəsil bir-birinə ötürür və ən gözəl ərmağan kimi bugünə qədər yaşadır. Maştağa kəndi öz tarixini burada ucaldılmış, tarixin daş yaddaşına çevrilmiş memarlıq abidələri ilə də təsdiqlər. Lakin təəssüflər olsun ki, kənddə geniş arxeoloji qazıntılar aparılmadığına görə tarixi faktların elmə tövbəsi qənaətbəxş deyildir. Maştağan orta əsrlərdən bəri 27 hamamı, 21 ovdanı, müdafiə qalası 20 məscidi olmuşdur. Bir məhəllədə 5 məscid, 7 hamam, 1 ovdanın olması Abşırında istisna hal idi. Maştağa sözü bu kəndin özündən əvvəl yaranıb. Bəzi mənbələrə görə kəndin adı Məşqədə olmuşdur. Digər bir məlumata görə isə görkəmli Azərbaycan tarixçisi Abbasqulu Ağa Bakıxanov Gülüstan-ı İrəm əsərində Maştağa toponim Masagit sözünə yaranıb fikrini irəli sürmüşdür. Azərbaycan xalqının soy kökündə mühüm rol oynayan bu tayfa eramızdan əvvəl 6-5-ci əsrlərdə mövcud olub. Bu toponimin digər mənasını da Abbasqulu Ağa Bakıxanov Gülüstan-ı İrəm əsərində Məşədə Ağa kimi vermişdir. Bakı xanı Mirzə Məhəmməd xan vaxtı ilə burada möhtəşəm bir qala tikdirmişdir. Hətta qalanın yanında məscid də olmuşdur. Ötən əsrin 20-ci illərində dağıdılmışdır. Kəndin ətrafında aparılan qazıntılar zamanı mislər aşkar edilmişdir. Tədqiqatçılar bildirir ki, kəndin qədim tarixi var. Təəssüf olsun ki, yadelli işğalçıların basqınlara məruz qalıb və divan tutulmuşdur. Maştağa kəndi həm də öz əkinciliyi və ticarəti ilə çox məşhurdur.